şu ATV programının aparıcısı Nana Amaliyeva efirde itiraf edib. Son haber, az haber verir ki, o bununla bağlı ATV televiziyasından yayımlanan verilişində bildirib. Çox təşəkkür edirəm siz tamaşaçılara. 15 ildir efirdəyim və təşəkkürüm yalnız və yalnız siz tamaşaçılaradır. Nəyə görə? Azərbaycan Tibb Universitetinin məzunuyam. Azərbaycan Tibb Universitetini oxuyub, bitirib, həkim çalışaraq ATV telekanalında işə başlamışam. O gündən bu günə məni o qədər sevdiniz ki, mən artıq poliklinikaya qayıtmadım. Bu sizə görə oldu. Zərrə qədər sizin sevginizdən şübhəm olsaydı, mən bu işdən vaz keçərdim. Amma əsla vaz keçmək yoxdur.